Hər vaxtınız xeyir istərdim bugün buraxılış imtahanlarına hazırlaşan şagirdlərimizə bir şad xəbər verin. Belə ki, bildiyiniz kimi indiyənə qədər buraxılış imtahanlarında iştirak edən şagirdlərə sual kitabçaları paylanmırdı və bu da bir sıra problemlərə yol açırdı. Amma bu imtahanlardan etibarən, yəni bu keçiriləcək imtahanlardan etibarən Dövlət İmtahan Mərkəzi tərəfindən artıq verilən açıqlamada bildirildi ki, imtahanın sonuna qədər, yəni buraxılış imtahanlarının sonuna qədər oturan şagirdlər buraxılış kitabçalarını özləriylə apara biləcəklər. Bunun müsbət tərəfləri nələrdir? Bilirsiniz ki, imtahanlardan sonra bəzən şagirdlərin yazdıqları cavablarla düşən suallar, ümumiyyətlə DİM tərəfindən yoxlanan cavablar arasında bəzən uyğunsuzluqlar baş verirdi. Şagird DİM-in nəticəsindən narazı idi, amma bu problem öz həllini tapacaqdır artıq. Çünki əsas kitabça sizdədir və siz kitabçada olan sualla orada düşən sual arasında hansısa bir səhvin cavabınızda hansısa səhvin olub olmadığını aydınlaşdıra biləcəksiniz. Və digər bir müsbət tərəf də ondan ibarətdir ki, artıq bilirsiniz ki, buraxılış imtahanlarının cavabları təxminən bir aydan daha uzun müddət çəkir. Və siz bunu bir ay gözləmək məcburiyyətində qalmayacaqsınız. Gətirib məktəbdə müəllimlər tərəfindən də yoxlada biləcəksiniz. İstərdim ki, buraxılış imtahanları ilə bağlı bir sıra deməli suallara aydınlıq gətirək, çünki ən çox verilən suallardan biridir. Mən də bununla bağlı araşdırma elədim. Buraxılış imtahanında 0 bal toplayanlar blok imtahanında iştirak edə bilərmi? Bəli. Buraxılış imtahanlarında 0 bal toplasanız, blok imtahanlarında rahatlıqla iştirak edə bilərsiniz. Deməli, bu proses necədir? Universitetlərdə fənlər üzrə 0 bal məhdudiyyəti yoxdur. Əsas ümumi baldır. Blokdan 50 üstəgəl bal, 50 plus bal toplamalısınız. Ümumi buraxılış üstəgəl blok isə 150 plus olmalıdır. Yəni, 150 baldan yuxarı keçənlər 150 ballıq ixtisasları seçə bilər. Blokdan 100, ümumi isə 200 balı keçənlər istənilən ixtisasları seçə bilərlər. Blokdan 50 balı keçməyənlər müsabiqəyə buraxılmır. Buraxılışda limit yoxdur. Buraxılışdan 0 bal, blokdan isə 200 bal toplamışsınız. 200 ballıq ixtisasları seçə biləcəksiniz. Ümid edirəm ki, buraxılış imtahanlarına hazırlaşan şagirdlər üçün faydalı olacaqdır. Çünki kanalımızda və sosial şəbəkələrdə bizə ən çox yazılan suallardan biri bu idi. Digəri isə sənəd qəbulları 1-15 mart tarixində olacaq. Sənəd qəbulunda iştirak etməyənlər universitetə və kollecə qəbul ola bilməyəcək. Sənəd qəbulunda iştirak mütləqdir. Başqa bir sual isə nə idi? Deməli, ümumi 9 illik orta təhsil bazasında kollecilərə qəbul olmaq istəyənlərin qeydiyyatı 27 mart 15 aprel tarixi aralığında həyata keçiriləcəkdir. Qeyd etdiyimiz kimi, sənəd qəbulunda iştirak etməyənlər artıq universitetlərə qəbul imtahanlarında da iştirak edə bilməyəcəklər. Sizləri də maraqlandıran sualları rəylərdə bildirin və çalışacağım ki, ümumi daha çox üstünlük təşkil edən sualların ümumi cavablandırım. Siz də təhsil xəbərlərindən anında xəbərdar olmaq istəyirsinizsə, rəsmi xəbərlər almaq istəyirsinizsə, elə indicə Rızazadə Tuqay adı ilə bizi TikTokda, YouTubeda, Facebook və Instagramda izləyə bilərsiniz.